Salam əziz şagirdlər, əziz abituriyentlər, xoş gördük sizləri. Demək bugün sizinlə 2025-ci il test toplusundan, üsbucaqlar bölməsindən 35-ci sualın izahına baxacağıq bərabər. Bu məsələdə fikir versək, YCD üçbucağı düzbucaqlı üçbucaqda hipotenuzu 5, katetlərindən biri 3 olduğu verilib. YC katetinin də Pifaqor ədədlərinə görə 4 olduğunu bilirik. Biz bu bucağa belə deyək ki, alfa desək, onun qarşı bucağı da alfa olur. Demək, biz burada yenə də deyirəm YCD üçbucağından kosinus alfanı öncədən təyin eləyək. Kosinus alfamız burada olacaq 4 bölünsün 5. Bu bizdən nəyi soruşur? AB tərəfinin uzunluğu, yəni ABY üçbucağında AB tərəfinin uzunluğunu soruşur. Biz bu üçbucağa, yəni ABY üçbucağına, bu üçbucağa kosinuslar teoremini tətbiq eləsək, onda x kvadratı bərabərdir 6-nın kvadratı plus 10-un kvadratı çıxaq 2 vuraq 6 vuraq 10 vuraq kosinus alfa olur. Baxalım, kosinus alfa. Tamam, kosinus alfanın da qiyməti bizə bəllidir. 36 plus 100 minus 2 vuraq 6 vuraq 10 vuraq. Kosinus alfanın yerinə yazırıq burada. 5-də 4 bərabərdir. Burada biraz hesablamalar aparsaq 136 çıxılsın. Burada biraz sadələşdirmələr, ixtisarlar aparsaq görərsiniz ki, cavab burada 96 və 136-dan da 96-nı çıxanda cavab burada nəticə 40 olacaq. Və biz x kvadratı bərabərdir burada 40 alırıq. Demək, x-i tapmaq istəsək, x bərabərdir kök altında 40. Bu da bərabərdir 2 kök altında 10 olacaq. Videonu diqqətlə izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.